2018-ci ilin 27 dekabr tarixində Prezident İlham Əliyev Azərbaycanda yol hərəkətinin təhlükəsizliyinə dair 2019-2023-cü illər üçün dövlət proqramının təsdiq edilməsi haqqında sərəncam imzaladı. Proqramın əsas məqsədlərindən biri də ölkə iqtisadiyyatına və ekologiyasına dəyən ziyanın həcminin azaldılması üçün zəruri tədbirlər görülməsi ilə bağlı oldu. Məhz bu istiqamətdə görülən işlər davam etdirilir. Ekoloji və yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə elektrik mühərrikli avtomobillərin idxalının bütün gömrük rüsumlarından və vergilərdən azad olunması, habelə hibrid avtomobillərinin idxalı zamanı əlavə dəyər vergisindən, istehsal tarixinə görə yeni nəqliyyat vasitələrinin idxalı zamanı tətbiq edilən vergi və gömrük rüsumlarına yenidən baxılması, elektrik mühərrikli və istehsal tarixinə görə yeni nəqliyyat vasitələrinin dövriyyəsi ilə bağlı alıcılar üçün güzəşli kredit şərtlərinin tətbiqi ilə əlaqədar stimullaşdırıcı tədbirlərin görülməsi istiqamətində müvafiq işlər aparılır. Bu, Nazirlər Kabinetinin 2020-ci ildə fəaliyyəti haqqında hesabatda əksini tapıb. Azərbaycan Avtomobil Dilerləri Assosiasiyasının sədri Natiq Zərbəliyevin sözlərinə görə, bu, həm də ölkədə avtomobil parkının yenilənməsinə yol açacaq. Hazırda Azərbaycanda avtomobil parkının 77%-dən çoxunu 10 ildən artıq olan maşınlar tutur. 20, 30, habelə 40 ildən çox istehsal tarixi olan avtomobillər istismardadır. Biz istədiyimiz səviyyədə deyil. Qəzalarda ölüm halları çoxdur. Niyə görə avtomobillər müasir təhlükəsizlik sistemləri ilə təhkis olunmayıb. Təəssüf ki, yeni avtomobillərə tətbiq olunan indiyə qədər gömrük rüsumları və aktizlər son illərdə 4 dəfə artaraq, yəni 4 mərhələdə hissə artaraq bir dəfə aktiz artdı, bir dəfə vergi artdı və yeni avtomobilləri əhalinin əksər hissəsi üçün əl çatmaz etdi. Qiymətlər həddən artıq artdı. Həm də ki, devalvasiyanda unutmayaq ki, devalvasiyada uğradı, avtomobillərin xarici valyutada qiymətləri artdı. Buna görə də nə oldu? Kütləvi surətdə Gürcüstana da Amerikadan və başqa ölkələrdən gətirilmiş, suda batmış, qazaya düşmüş, ikisindən biri yığılmış təhlükəsizlik və ekologiya normalarına uyğun olmayan avtomobillərin idxalı baş verdi. Elektromobil və hibrid avtomobilləri məsələsinə gəldikdə isə sədr qeyd edib ki, bir sıra ölkələr 2025-ci ilə qədər nəqliyyatda ancaq elektrik mühərrikli avtomobillərdən istifadə etməsi barədə elanlar verib. Azərbaycanda isə hazırda bu avtomobillərdən istifadə azdır. Bunun üçün də əvvəlcə infrastruktur yaradılmalıdır. Bu elektromobillərin doldurma, yəni ki, bateriyaların doldurma məntəqələri, yəni bir-iki yerdə olmalı deyil, ümumiyyətlə, bütün marşrut boyu olmalıdır. Və əlbəttə ki, təşviq etmək üçün, maraqlandırmaq üçün bizim alıcılar üçün elektromobillərdən istifadə etsinlər, ekoloji təmiz nəqliyyat vasitələrinə üstünlük versinlər. Bunun üçün əlbəttə ki, bütün dünyada olduğu kimi vergilərdən imtiyazlar olmalıdır, hətta bəzi vergilərdən azad olunmalıdır və ola bilər ki, hətta hansısa parkinqlərdə üstünlük verilməlidir. Elektromobilsənsə, buyur gəl keç, benzinlə işləyirsənsə, deyək ki, yuxarı başa yox da, padvala ya xutarasa. Yəni, maraqlandırmaq lazımdır. Hətta elə ölkələr var ki, dövlətdən, büdcədən hətta pul mükafatı da bilirlər ki, elektromobil sürürsənsə, təşəkkür edirik. Ekspert Ərşad Hüseynovun sözlərinə görə, dünya ölkələri hazırda elektromobil bumu yaşayır. Məşhur avtomobil istehsalçıları bu nəqliyyat vasitələrinin istehsalını həyata keçirir. Təbii ki, getdikcə onların qiymətində dəyişiklər olur. Hal-hazırda düzdür, qiymətlər çox bahadır, hər kəs üçün ələ çatan deyil. Amma bizim ölkəmizdə o stimullaşdırıcı tədbirlər görürsə, rüsumlar, vergilər və s. hamısı ləğv olunsa, onda ələ çatımlıq təmin edilə bilər. Mən düşünürəm ki, bax, Nazirlər Kabinetində açıqladı məlumat buna yönəlibdir ki, elektromobillərə sıfır dərəcədə vergilər, rüsumlar, aksizlər tətbiq olunsun. Daha sonra hibrid avtomobillərə yenə də sıfır dərəcədə vergilər, rüsumlar, aksizlər tətbiq olunsun. Hətta istehsal ili yeni olan, hələlik daxili yanma mühərrikli avtomobillərdə də müəyyən güzəşdə olsun. Fikirləşirəm ki, inkişaf bu istiqamətdə getməlidir və gedəcəkdə nəticədə avtomobil parkımızın yenilənməsi üçün imkan yaranacaq. Bəs görəsən, Azərbaycana ötən il ərzində nə qədər elektromobil avtomobil idxal edilib? Onlara hansı güzəşlər tətbiq olunub? Məsələ ilə bağlı Real TV olaraq Dövlət Gömrük Komitəsi ilə əlaqə saxladıq. Ötən ilin statistikasına nəzər salsaq, 2020-ci il ərzində 167 ədəd yalnız elektrik mühərriklə hərəkətə gətirilən nəqliyyat vasitələri ölkəmizə idxal olunub.
Daxili yanma mühərriklə yanaşı, elektrik mühərriklə də hərəkətə gətirilən nəqliyyat vasitələrinin sayı isə 5080 ədəddir. Xatırladaq ki, Azərbaycan Respublikası Vergi Məcəlləsinin 164-cü maddəsinə əsasən elektrik mühərriklə hərəkətə gətirilən avtomobillər əlavə dəyər vergisindən azaddır. Onu da bildirək ki, hazırda bir sıra onkoloji xəstəliklərin, xüsusən də nəfəs yollarının düşməni ilk növbədə tütün olsa da, digəri köhnə avtomobillərin havaya ixrac etdiyi zəhərli qazlardır. Buna görə də elektromobil və hibrid avtomobillərinə keçid, həmçinin onlara güzəşlərin tətbiq edilməsi həm sağlamlıq, həm ekoloji, həm də təhlükəsizliyin təmin edilməsi baxımından vacibdir.